ağacın üzerinden elektrik xətti çəkir. Keçir, Mərdəkanda da yeri gəlmişkən, onu da hatırladım. Və yağış yağanda, külək əsəndə həmin ərazidə yaşayanlar sözün əsl mənasında kabus yaşayırlar. Bəli, işıqlar yanır sönür, evin elektrik avadanlıqları sıradan çıxır, Azərişığa müraciət olunub, bələdiyyə, ondan sonra icra nümayəndəsi, hamının əslində xəbəri var. Çünki sakinlər belə iddia edirlər. Amma ortada nəticə yoxdur. Biz də elə həmin sakinlərlə bərabər həmin yerlərə, həmin qurumlara da səfər etdik. Baxaq. İşıq linisi 380 gedir buradan, keçir bizə. Bu vaxtda sən yaxşı idi. Bunu önce təzə idi hamısı. İndi köynəli buca üstündən çeyildi, çekilib bu. Ağaclar da hündürləşib, yaşıllaşıb. İşte Pramol linanın arasından keçir. O linaları cırır tökür, cırır tökür, külək vaxtı. Görüntülər paytaxtın Xəzər rayonu Mərdəkan qəsəbəsi Yesenin küçəsi 27 ünvanındandır. Evlərin qarşısındakı iki çox illik tut ağacı sakinləri qorxuya salır. Ağacların içindən keçən elektrik xətləri hər dəfə külək əsən kimi sıradan çıxır. Həmçinin vətəndaşlara da maddi ziyan dəyir. Yanır sönür işıqlar, yağış vaxtı vəbşey cır-cır vəbşey işıqlar gedir. Bıraxnayı atanda atır, ata bilməyəndə atmır. Televizor yanır, haladenlik yanır. 70 yaşı var ağacların. İki ağacdır, o yatıb partladı oradan, gəldilər, saydinin verdilər. Həmin şey, ağac yatıb gəldi üstünə. Sakinlər bununla bağlı bütün adiyyatı qurumlara məlumat versələr də bir tədbir görən yoxdur. Gəlib baxırlar, deyir ki, biz ancaq remont, bir bağlıca remont eləyə bilərik. Deyirəm, bir tədbir görmək lazım, bu ağacı kesmək lazım. Demirəm, ağacı dibindən kesmək lazımdır. Heçimiz kabil gedən yerini kesin də, sürtməsin ağaca. Deyir, gedin siz müraciət edin bu ekologiya. Söz dedi, kənd səvətinə deyin. Kənd səvətinə dedim, həm biz özümüz zəng eləyərik. Hava, baxan var bəyəm, hər kəsən öz işi ilə məşğuldur. Deyir, maşın yoxdur, kesin. Kesin mən, sabah yer mən iştirak edin. Kim deyir kesin? Bagez. Sakinləri dinləyib elə onlarla birlikdə getdik Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Xəzər rayon enerji təchizatı və satış şöbəsinə. Bizim suallarımızı cavablandıracaq bir şəxs tapılmadı ki, qarşımıza çıxsın. Sual şəxs yoxdur, biz sözümüzü deyək. Abeddan. Ham ərazidədir. Abeddan. Abedə qədərdir, Abedə də var elə, Abedə də tezdir elə. Saat 12-də elə. Yoxdur bir şəxs. Bir telefonu götür, zəng elə maraqlanda qardaş. Elə uçdura-uçdura desən ki, heç kim yoxdur Abeddan sonra. O problemi demişsiniz burada? Problem demişik. Ülkəni aradan götürmək üçün kabili dəyişməlidirlər, ağacları kəsmək. Demişik, deyir, bizim ixtiyarımız yoxdur ağacı kəsməyə. Bəs kimin ixtiyarıdır? Ancaq deyir, ekologiya görə gəlsin. Deyir, müraciət eləyin siz ekologiyaya. Ekologiya, axı mən kiməm ki, gəlim deyim ona, mənim ağacıma görə oranı gəlim kəsin. Mərdəkan bələdiyyəsində isə sözü gedən problemdən xəbərsiz olduqlarını dedilər. Halbuki sakinlər dəfələrlə bələdiyyəyə bununla bağlı məlumat verdiklərini deyirlər. Vətəndaş müraciət etdikdən sonra, deməli, baxış keçirdikdən sonra Ekologiya Ekspertiz Agentliyinə müraciət edirik. Gəlib baxış keçirirlər, rəy verirlər. Biz, deməli, Yaşıllaşdırma Təsərrüfatı İdarəsinə müraciət edirik. Əgər həqiqətən dedikləri kimi məlumatları yox idisə, indi oldu. Görə bundan sonra nə edəcəklər? İllərdir sakinlərin qorxulu yuxusuna çevrilən ağaclar budanacaq mı? Mövzunu diqqətdə saxlayacağıq.